Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Elnarə Xəlilova qızı Burla Xatın üçün izləyicilərindən dua etmələrini istəyib. Sənətçi qızının buraxılış imtihanı verdiyini bildirib. Bugün mənim gözümün işığı, evimin yaraşığı, biricik eşkim Burla Xatın buraxılış imtihanı verir. Allahım dünyaya gələndə pişik balası boydaydın, nə tez böyüdün sən. Allah bugün bütün imtihan verənlərin zihnini açıq etsin. İnşallah mənim balam da içində. Dualarınızı əsirgəməyin dostlar. Həqiqətən də çox ehtiyacım var deyə Xəlilova yazıb.